Bu həftə Türkiyə Böyük Millət Məclisinin qış sessiyasının işə başlaması ilə ölkənin onsuz da hərəkətli olan siyasi həyatı daha da sürətləndi. Bu da çox təbiidir. Çünki yaxında gələn ilin mart ayında Türkiyədə bələdiyyə seçkiləri keçiriləcək. Ənənəvi olaraq Türkiyədə bələdiyyə seçkiləri parlament seçkiləri qədər önəmli, hətta bəzən ondan daha da əhəmiyyətlidir. Bu baxımdan mövcud iqtidar bütün gücünü və resurslarını ölkə həyatının bu ən vacib hadisəsinə yönəldir. Ancaq son bir neçə ay ərzində iqtisadi vəziyyətin pisləşməsi iqtidardakı Ədalət və Qalxınma Partiyasını ciddi narahat etməkdədir. Hökumət elektoratı narazı salmamaq üçün müxtəlif iqtisadi paketlər hazırlayır. Təsadüfi deyil ki, parlament sessiyasının açılışındakı çıxışda da Prezident Ərdoğan əsasən iqtisadi məsələlər üzərində dayandı. Dövlət başçısı ona xass qərarlılıqla iqtisadi problemləri mütləq həll edəcəyini söylədi. Lakin Türk lirəsinin dollar qarşısında dəyər itirməsi, ardınca iqtisadi göstəricilərinin aşağı düşməsi və nəticədə qiymət artışı, bahalaşma Türkiyəyə qarşı elan olunmamış iqtisadi müharibədən sonra başlamışdı. Bu baxımdan Amerika ilə münasibətlərin normallaşması qarşıya çıxan problemlərin aşılmasında əhəmiyyətli rol oynaya bilər. Məsələ buna görə də rəsmi Ankara, xüsusilə də Xarici İşlər Nazirliyi qısa müddət ərzində Amerika ilə əhəmiyyətli addımlar ataraq müəyyən yumşalmaya nail oldular. Prezident Trumpın Twitterdə Türkiyə ilə bağlı atdığı tweetlər kəsildi, elə Prezident Ərdoğan da çıxışlarını xeyli mülayimləşdirdi. Bunlar təbii olaraq Türk lirəsinə çox tez təsir etdi. Lirə dollar qarşısında 7 lirədən 6-ya, hətta son 2-3 gündə 6-dan da aşağı düşdü. Amerika-Türkiyə münasibətlərinin korlanmasında katalizator rolunu keşiş Branson hadisəsi oynamışdı və indi 9 gün sonra, bu ayın 12-sində Branson məhkəməsinin davamı olacaq. Kulislərdə gəzən xəbərlərə görə Branson bu məhkəmədə azad ediləcək. Maliyyə sektoru da ehtimal ki, bu hadisənin ərəfəsində aldığı stimulla finans bazarını pozitivə sürükləyir. İqtisadi vəziyyəti incələmək üçün audit işinin Amerikanın məşhur McKinsey şirkətinə verilməsi də gərginliyin azalmasında rol oynayır. Bir başqa önəmli stimul isə F-35 hərbi təyyarələri ilə bağlıdır. F-35 proqramının baş direktoru Matthias Winter, Pentagonun növbəti 2 ədəd F-35 təyyarəsini Türkiyəyə 2019-un mart ayında təhvil verəcəyini açıqladı. Winter, Türkiyənin 100 ədəd təyyarəsinin təhvil verilməsində dəyişiklik üçün səbəb görmürəm, dedi. Bütün bunlar iqtisadi vəziyyətin düzələcəyinə xalqda da böyük ümid yaradır. Lakin zənnimcə, Türkiyə iqtisadiyyatının inkişafa keçməsində ən təsirli rolu Azərbaycan Dövlət Neft Şirkəti, SOKAR-ın İzmirdə inşa etdiyi Star Neft Ayırma Zavodunun açılışı olacaq. Önümüzdəki günlərdə İzmir yaxınlığındakı əlaqada istifadəyə veriləcək bu böyük sənaye təsisi nəinki qısa müddətdə, uzaq perspektivdə də Türk iqtisadiyyatının lokomotiv gücünə çevriləcək. Bu zavod Cumhuriyyət tarixində Türkiyəyə qoyulan ən böyük sərmayedir. 6,3 milyard dollar qoyulan Star Neft Ayırma Zavodu Türk iqtisadiyyatına güvən qazandırmaqla qalmayıb, ölkənin gələcəyində də müstəsna rol oynayacaq. Azərbaycan və Türkiyə prezidentlərinin iştirak edəcəkləri təntənəli açılış mərasimi həm də Azərbaycan dövlətinin qüdrətinin ən bariz nümunəsi Prezident İlham Əliyevin iki ölkə arasındakı qırılmaz bağların daha da güclənməsində gördüyü ən parlaq işlərdən biri olacaqdır. Tanap qaz kəmərinin açılışından sonra Star zavodunun da istifadəyə verilməsi Azərbaycanın prestijinə, onun şöhrətinə şan qatacaqdır.